Həmin gün şəhərin müsəlmanlar yaşayan hissəsində ermənilər qışqırırdılar. Biz bu günü düz 12 ildir ki gözləyirik. O vaxt köməyinizə Nikolay gəldi 1905-ci ildə. İndi köməyinizə heç kim gəlməyəcək. Hətta Həzrət Abbasın özü də. Söhbət mart qırğınlarından gedir. Müsahibimiz tarixçi Kamran Əsədovdur. Kamran müəllim, xoş gəlmisiniz. Xoş gördük. Kamran müəllim, o vaxt Ərzincan müqaviləsinə əsasən rusların əlindən silahları alınmış idi. Bəs ermənilərin əlində bu qədər silah hardan idi ki, bu dərəcədə dəhşətli bir miqyasda qırğınlar baş verdi? Əlbəttə, bildiyiniz kimi, Birinci Dünya Müharibəsinin gedişində Osmanlı-Rusiya cəbhəsində ciddi döyüşlər gedirdi və 1917-ci ilin dekabr ayının 5-ində imzalanmış müqaviləyə görə həmin cəbhədə olan rus əsgərləri geri qayıtmalı və silahlarını məsdaşdan üstün esirlərə, bolşeviklərə və menşeviklərə verməli idilər. Amma burada müəyyən problemlər yaşanmağa başladı və Şəmkir hadisələri törədildi. Məhz ermənilərə silahların bir hissəsi oradan gəlmişdi. Digər hissə isə bilirsiniz ki, həmin vaxtı 1917-ci ilin fevral inqilabından sonra yaranmış müvəqqəti hökumət Cənubi Qafqazda xüsusi komitə yaratmışdı. Ondan sonra Cənubi Qafqaz komissarlığı yarandı və həmin komissarlıq Bakı şəhərinə nəzarət edə bilmirdi. Bakıda isə Bakı Soveti var idi. Və həmin ilin 1917-ci ilin noyabr ayında Bakıda faktiki olaraq Sovet hakimiyyəti elan olunmuşdu. Yəni iki hakimiyyətliyi var idi. Həm komissarlar soveti var idi orada, bir də Bakı Soveti var idi. Bəs onda qırğınlar kimi qarşı idi? Nəyə görə idi? Bildiyiniz kimi həmin tarixdə 1917-ci ilin oktyabr ayından sonra Bakı Sovetinə seçkilər keçirilir. Seçkilərdə Müsavat Partiyası ciddi şəkildə səs çoxluğu ilə qalib gəlir seçkilərdə və Bakı Sovetinə yerlərin 40%-ni ələ keçirir. Amma Müsavatın həmin seçkilərə getməməsi, etiraz etməsi nəticə itibarilə Şamiyanın rəhbərliyi etdiyi belə deyək qurumun Daşnaqstunun dəstəklədiyi hissənin müsavatı zərərsizləşdirmək konsepsiyasını irəli sürdülər. Çünki həmin vaxtı Bakı üçün real potensial təhlükə müsavat idi və bunu zərərsizləşdirmək lazım idi. Nəzər alsaq ki, bu niyə baş verdi? Baxın, Mart soyqırımına qədər olan hadisənin təməlində məhz müsavatın siyasi üstünlüyü var idi. Və ən ciddi faktor isə, bilirsiniz ki, Birinci Dünya Müharibəsində Rusiya Mart ayının 3-də Brest-Litovsk sülh müqaviləsinə görə çıxdı və Ermənilər bunu gözləmirdilər. Çünki Rus qoşunları Türkiyənin, yəni həmin Osmanlıların müəyyən ərazilərini ələ keçirmişlər. Həmin vaxtı da 2-ci Nikolay erməni katolikosu ilə görüşdə, 5-ci orada katolikos vardı, onunla görüşdə müəyyən əraziləri vəd vermişdi muxtariyyət olaraq. Amma Brest-Litovsk sülhünün şərtlərinə görə Osmanlının sərhədləri 1878-ci il sərhədinə keçdi və avtomatik olaraq ermənilərin iddia etdikləri ərazilərdən əlləri çıxdı. Və yeganə əllərində qalan ərazi Bakı və Azərbaycan əraziləri idi ki, yalnız xəyallarında olduqları dövləti, qondarma, erməni, böyük Ermənistan söhbətini burada reallaşdırmalı idilər. Məhz Brest-Litovsk müqaviləsi ermənilərin burada qısa müddət ərzində bu soyqırımı, bu hadisənin törətmələrini zəruri edirdi. Çünki bayaq sizin öndə də xatırlatdığınız kimi bu proses 1905-1907-ci illərdə baş vermişdi. Amma o zamanki prosesdən indiki proses fərqli idi. Çünki həmin vaxtı Bakı və ətraf şəhərlərdə Rusiyaya qarşı və sənayeyə qarşı, kapitalizmə qarşı üsyanlar baş verirdi, fəhlə tətillər baş verirdi. Qırğınların bir avasitə Nikolay tərəfindən təşkil edilməsinin əsas səbəbi oydu ki, həmin üsyanlar dayansın, tətillər dayansın. Amma 1918-ci ildə baş verəcək bu soyqırımların məqsədi tamamilə fərqli idi. Nə vaxtdan başlanılmışdı bax soyqırım siyasətinə? Əslində proses 1890-cı ildən başlayır. Baxın, həmin vaxtı artıq Çar Rusiyası əyalətləri... Mən konkret Mart qırğınlarının senarisini deyim. Bəli, Mart söhbət gedir. Artıq ermənilərin qarşıya məqsəd qoyulmuşdur ki, 1890-cı ildən sonra Cənubi Azərbaycan ərazilərində və Şimali Azərbaycan ərazilərində kütləvi qırğınlar törətməli idilər. Burada 1903-cü ildə artıq ilk addım atılmağa başlayır. Məhz azərbaycanlılar da bu zaman 1905-ci ildə Bakıda və Gəncədə Ziyadxanovun rəhbərliyi altında difai və müdafiə təşkilatları yaradı. Deməli, baxın, bu partiyaların əsas məqsədi nə idi? Erməni qırğınlarından müdafiə olunma. Deməli, biz faktiki olaraq 1903-1905-ci ildən bilirdik ki, zaman-zaman bizə qarşı bunlar bunu həyata keçirəcəklər. Hətta 1904-cü ildə yaranmış Hümmət Təşkilatı da sonradan sosializmə, barşeviklərə meylələnməsi onu göstərdi ki, bəli, ermənilərin və rusların bizə qarşı qırğın siyasətləri var, olacaqdır. Məhz 1828-ci il Türkmənçay müqaviləsinin 15-ci maddəsində də ermənilərin köçürməsindən sonra məqsəd buydu ki, nə vaxtsa Cənubi Qafqazda bu əhali, bu yerli əhali ayağa qalxarsa,
bu qüvvə vasitəsilə zərərsizləşdirməlidir. Və 1918-ci ilin fevral ayında Seym yarananda Seym ilk işi başladı Osmanlıya danışıq aparmaq. Amma danışıq alınmayanda müharibə elan elədi. Faktiki olaraq həmin vaxtı mart ayının içində Brest-Litovsk müqaviləsi, ardınca Trabzon konfransı və danılmaz və qaçılmaz idi ki, ermənilər artıq bütün əraziləri itiriblər. Nəticə itibarilə Bakını mütləq şəkildə əldə saxlamalı idilər. Nə qədər erməni əhali yaşayırdı həmin vaxt Bakıda? Bilirsiniz, konkret olaraq 1828-ci il müqaviləsinə görə 125 min erməni ailəsi köçürülüb. Amma bu köçürmə təkcə o deyil. 1905-ci ildə də Nikolayın fərmanı ilə bu dəfə, yəni əgər 1828-ci ildə İrəvan, Naxçıvan, Qarabağ ərazisində köçürülmüşdüsə, 1905-ci ildə konkret olaraq Bakı və Bakı ətrafına, Şamaxı, Lənkəran bölgələrinə erməni ailələri köçürməyə başladı. Amma 1828-ci ildən fərqli olaraq bu dəfə köçürülmüş erməni əhalisi tamamilə silahlandırılmış, daha hazırlıqlıdır. Məsələn, Şamaxıda soyqırımı törədən Lalayev. Lalayevin ailəsi ora köçürüləndə konkret olaraq bir kənd ətrafında, üç kənddə məskunlaşdırıblar və onlar bütün silah və sursatlarla artıq gizli şəkildə təmin olunmuşdular. Hətta siz bayaq maraqlı bir fakt da dediniz ki, Lalayev Seyid Əzim Şirvaninin, Lalayevin atası Seyid Əzim Şirvaninin dostu olub. Bəli, hətta əsərlərində belə, yəni Aleksandr Lalayev gedir, onun atası Seyid Əzim Şirvani ilə çox yaxın münasibətlər olub. Hətta o Seyid Əzim Şirvani öz əsərlərində belə qeyd eləyir ki, bəs bunun atasına ümid eləmək olmaz. Amma halbuki çox yaxın dost olmuşlar olar. Baxın, 1902-ci ildə Şamaxıda zəlzələ baş verir. Ciddi dağıntılar olur. Şamaxı artıq özünə gəlməmiş. 1905-ci ildə bayaq sizin xatırlatdığınız qırğın törədilir. Eyni ilə 1139-cu ildə Gəncədə zəlzələ baş verir. Ardınca Gürcü qoşunları hücuma keçirlər. Yəni, xalqı ən zəif nöqtədə vurmaq lazımdır. Baxın, azərbaycanlılar silahsız idilər. Çünki 1887-ci ildə bizdə hərbi vergi tətbiq olmuşdu. Qayda belədir ki, siz bu vergini ödəyirsiniz, hərbi xidmətə getmirsiniz. Amma bu o demək deyildi ki, istər 1905, 1907, 1918-ci illərin qırğınlarında biz müqavimət göstərməmişik. Xeyr, bu belə deyildi. Sadəcə biz həmin vaxtı Daşnak sütunun rəhbərlərinə inanmışdıq. Yəni 1918-ci il martın əvvəlində Daşnak sütun partiyasının rəhbərləri bizim ziyalılarla görüşə demişlər ki, baxın, seçkilərdə siz qalib gəlmişsiniz, sizin kifayət qədər siyasi nüfuzunuz var. Amma bizim və sizin burada sevmədiyiniz bolşeviklər var. Həmin vaxtı seçkilərdə 3200 səs toplamışlar. Gəlin belə eləyək. Siz onlara qarşı ilk silahı atın. Biz sizi müdafiə eləyəcəyik. Məhz 1918-ci ilin mart ayının 30-unda prosesin səbəbkarı da bunlar idi. Yəni, əslində, heç də o demək deyildi ki, 1918-ci ilin mart ayının 30-unda azərbaycanlılar və müsəlman əhali ilk silahı atıbdır. İlk güllən atıbdır. Bu yanlışdır. Yəni, kifayət qədər rus tarixçilərinin əsərləri var ki, əhəmin yeri sual altında. Kimin ilk silahı atması kifayət qədər ziddiyyətlidir. Amma müəyyən müəlliflər var ki, hətta bir Alman 1925-ci də bunu yazmışdı. Heç bir halda ilk gülləni azərbaycanlılar ata bilməzdilər. Çünki onlar humanizm olaraq, məsələn, Ümmət Təşkilatı Nərman Nərmanov bu proseslər vaxtı bütünlükdə Azərbaycan ziyalıları humanizm göstərdilər. Sürməramlı idilər, hətta inanmırdılar ki, Azərbaycanlılara qarşı qırğın olacaq. Hətta Əlmardan bəy Topçubaşovun özünün də məqaləsi var ki, heç bir halda biz inanmırıq ki, ermənilər bizə qarşı 1905-ci ilə törədilmiş qırğını təkrarlasınlar. Amma faktiki olaraq bu gözlənilən idi. Kamran müəllim, saat neçədə atıldı, kim tərəfindən atıldı? Yəni, burada yəqin ki, bir tarixi həqiqət var da. Bilirsiniz, əslində 1918-ci mart ayının 30-unda bəzi qaynaqlı 16:40 radələrində Təzəpir məscidinin yaxınlığında ilk silah atəşinin açılmağı... Ayın 31-i. Bəli, mart ayının 30-u. Martın 30-u 16:40-da. Amma mən əminliklə bunu deyə bilərəm ki, ilk gülləni atan müsəlman əhali deyildi, Azərbaycanlı əhali deyildi. Çünki onlar qırğını istəmirdilər. Baxmayaraq ki, 48 nəfərdən ibarət Evelina gəmisinin tərk silah olunmasına görə azərbaycanlıları küçəyə çıxartmışdılar. Baxmayaraq ki, ermənilər insanları, əliyalı silahsız insanları aldadaraq küçəyə çıxartmışlar ki, biz bərabər bolşevikləri Bakıdan çıxaracağıq və sizinlə bərabər olacağıq burada. Amma əminliklə deyə bilərəm ki, ilk silahı atan, ilk gülləni atan azərbaycanlılar olmuyor. Bu bir mənalı olaraq belədir. Çünki azərbaycanlıların kifayət qədər, yəni söhbət yerli əhalidən gedir ki, silahı yox idi ki, ilk gülləni atıb artıq bilirdilər ki, Bakıda 4000 nəfər Daşnak sütunun, 9000 nəfər sərhəddən qayıtmış rus qoşunları var idi. Onlar təkcə o deyildi. Eyni ilə Osmanlı ərazisindən çıxıb gəlmiş silah qüvvələr var idi. Yəni Bakıda həmin vaxt 12 min müsəlmanlara bir dəqiqənin ərzində
silah doğrulda biləcək kütlə var idi. Bunlar o qədər də ağılsız deyildilər ki, həmin kütləni qarşısılarına alıb müharibə elan eləsinlər, döyüşə çıxsınlar. Və həmin vaxtı Bakı, Xəzər dənizi ətrafında da kifayət qədər rus dənizçiləri var idi. Hətta Lenin iki təyyarə də göndərmişdi ki, bombardmanı yerinə yetirsin. Baxa, Bakının qırğın baş verən əraziləri, Zibilli dərədi və digər ərazi ən maraqlıdır. Yəni dərsliklərdə bu Zibilli dərə çıxarılıb. Daha çox Kərbiz xanadı, Məmməd idi, bunlar qeyd olunurlar. Amma Bakının digər ərazilərində də törədilib. Amma törədilməsinin də qarşısını alıb. Həmin vaxtı Bakıda qoçular var idi. Onlar imkan vermədilər ki, qırğın Bakının kəndlərinə geçsin. Ümumiyyətlə, qoçuların hansısa bir formada köməyi dəydimi? Yəni onların silahı olmamış olmazdı. Əlbəttə ki, həmin vaxtı Bakıda Bakı qoçlarının xüsusi silah gəzdirmək belə deyək ki, səlahiyyətləri var idi və özlərinin kiçik də olsa kompakt dəstələri var idi. Qırğının daha da sayının artmasının və Bakının kəndlərinə getməsinin, hətta orada Bakının mərkəzində əhalinin təhlükəsiz yerə köçürməsinin də Bakı qoçlarının ciddi rolu var. Orada konkret olaraq şəxslər də var, bəylərin də adları var, hətta Nəcməddin bəyin adında xüsusi olaraq qeyd eləmək olar, kifayət qədər qoçlar var idi ki, ermənilərə qarşı müqavimət göstəriblər, onları zərərsizləşdiriblər, hətta məhvinə də həyata keçiriblər. Amma maraqlı nüans ondan ibarətdir ki, həmin vaxt Azərbaycan Cənubi Qafqaz Seyminin tərkibində idi. Bu, Şamiyanın başçılıq etdiyi Bakı Soveti müharibəni təkcə Azərbaycan müsəlman əhaliyə qarşı törətməmişdi. Həmin vaxtı Rusiyanın öz vətəndaşını belə deyək gülləbaran eləmişdən, soyqırma məruz qalmışlar. Baxmayaraq ki, Çar Rusiyası buna artıq vərdiş eləmişdi. Çünki xatırlayırıq 1905-ci il birinci Rusiya inqilabı vaxtı qanlı bazar günü bu kifayət qədər gülləbaranlar. Yəni, öz əhalisini qırmaq təcrübəsi onlarda var idi. Demək olmaz ki, humanizm göstərəcək. Amma bütün hallarda Seymin ordusu var idi. Və Maqolevin başçılığı altında 2000 nəfərlik qoşun yalnız gəlir Hacıqabılda dayanır. Dağlılar bizə köməyə gəlmişdilər. Həmin vaxtı kifayət ki, Əli bəy var idi orada və digərləri xırdalan stansiyasına qədər qoşunlar gəlmişdilər. Amma onlar Bakıya girmədilər. Çünki belə bir ab-ı hava yaradılmışdı ki, burada yəni dövlət səviyyəsində qırğın deyil, kütləvi vətəndaşlar arasında qırğını törədir. Çünki əhalini məlumatlandıracaq qəzetlərin hamısının fəaliyyəti dayanmışdı. Yəni, artıq qırğının baş verəcəyi danılmaz idi. Maraqlı tərəf bundan ibarətdir ki, Azərbaycanlı ziyalılar inanmırdılar buna. Baxın, bütün qəzetlər fəaliyyətini dayandırdı. Niyə? Bakı Sovetinin elə bir səlahiyyəti yox idi ki, mətbu orqanları dayandırsın. Kaspini yandırdılar deyə dayandı. Yoxsa... Bəli, təkcə o deyil. Hətta Əmirov özü belə şəxsən İsmailiyyə binasını yandırmışdı. Baxaq, bu proseslər planlaşdırılmışdı öncədən. Yəni, qəzetlərin dayanmasını siz nə ilə izahləyirsiniz? Yəni? Bilirsiniz, konkret olaraq informasiya blokadası olmur, məlumat getmir. Bəli. Amma mart ayında Şamaxıda ilk qırğınlar törədilmişdi. Martın əvvəlində ilkin olaraq, məhz Lalayevin başçılığı altında geri qayıdan Rus erməni dəstələri, çünki məskanlaşmışlar, onlar öz kəndlərinə gedirdilər. Yol boyu məğlub olmuş ordudur. Qarşılarına çıxan bütün kəndləri, yəni 122 kəndi vəhşicəsinə qarət edirdilər. Və bu məlumat bütün hallarda Bakıya gəlirdi. Yəni, bizi gözləyirdi bu hadisə. Yəni, tarix təkrar olunur da, eyni ilə 90-cı illərdə, 90-cı Xocalı soyqırımında, məsəl üçün, görürsünüz. Eyni ilə, yəni 1990-cının 20 yanvar hadisələrində televiziya partladılır. Xocalıda hətta iki nəfərin ölümü ilə bağlı parlamentdə orada iclas keçirilir. Bəli, adicə 1988-ci çox doğru qeyd edirsiniz, Sumqayıt hadisələrinin özü. Sumqayıt. Yəni, bilirsiniz, proses buydu ki, biz inanmırdıq. Müdafiə qüvvələri vahid ərazilərdə törədilmirdi. Baxın, niyə məhz Lənkəranda, Kürdəmirdə, Neftçala və Salyanda? Çünki Azərbaycanın məhz bu əraziləri Rusiyanın sənaye xammalı idi. Baxın, 1829-cu ildə Şəkidə həmin ərazilərdə Xanabad manufakturası idi, Neftçala ərazisində balıq vətəgəsi var idi, Lənkəranda ipəkçilik var idi. Yəni, soyqırımın törədildiyi ərazilər Rusiyanın sənayi xammalinə təşkil edirdi və həmin ərazilərdən məhsullar gedirdi. Bakı neftlə təmin edirdi Rusiyanı. Məhz ermənilər bu ərazilərdə qırğın törətmək istəyirdilər ki, Rusiya ilə buranın əlaqəsi kəsilsin və artıq maraqlı olmasınlar. Və Şamiyan özünün aprel ayındakı bəyanatında, teleqramında deyirdi ki, əgər biz bunu törətməsəydik, mart ayının sonunda Bakı müsəlmanların paytaxtına çevriləcəkdir. Amma bizim elə bir iddiamız olmayıb. Mart soyqırımına qədər, hətta 1918-ci ilin 26 mayında Seyim dağılana qədər bizim müstəqil dövlət kimi bir ideyamız olmayıb. Hətta Lenin özü də bizə deyirdi ki, yəni Azərbaycanlılara xitabən məktublarında yazıb ki,
Əgər bunlar muxtariyyət istəyirlərsə, biz onlara onu verəcəyik, müsəlmanlara muxtariyyət verəcəyik. Amma Şamiyan bunu qulaq ardına vurdu. Maraqlı tərəf odur ki, bunun lideri idi. Leylin və Leylin buna tapşırıq verir ki, biz müsəlmanlara muxtariyyət verəcəyik. Amma burada ziddiyyətli şəxsiyyət Şamiyandır. Şamiyan təkcə Leylindən işləmirdi, təkcə Daşınaqüstündən işləmirdi. Eyni ilə ingilislərin əlaltısı idi. Məhz Osmanlıların bura gəlməməsini qarşısını almaqdan ötürü, burada bu hadisələrin törədilməyindən ötürü İngiliz konsulu 1 milyon qızıl vermişdi. Şamiyana. Məhz Şamiyana. Məhz Şamiyanı da 1918-ci ildə deməli Zaqaspi dövləti, həmin vaxtı Cənubi Qafqaz ərazisində kifayət qədər dövlətlər var idi. Kiçik-kiçik dövlətlər var idi. Məsələn, Osmanlının burada yaratdığı federativ respublika var idi, dediyimiz kimi Seym var idi, Başqa Komissarlar Soveti var idi və bir də şimal bölgəsində Zaqaspi dövləti, federativ dövləti var idi. Onlar Şamiyanı həbs edirlər. Həbsdən azad edilməsi ilə bağlı İngiliz konsulu nota göndərir və bu zaman Şamiyan öldürülür. Maraqlıdır. Erməni olan Leylinin burada nümayəndəsi, xüsusi nümayəndəsi olan şəxs İngiliz tərəfindən azad edilir. Çünki həmin vaxtı Türkiyə rəqibi düşərgədə idi, yəni Antantanın yox, üçlər sonradan dördlər ittifaqın tərəfində idi və onlar istəmirdi ki, Osmanlı məğlub ola-ola bu qədər irəliyə getsin. Rusiyanın məhz Birinci Dünya müharibəsindən çıxması, məğlub olmuş Osmanlının güclənməsi nəticədə Azərbaycana ciddi qırğınların törədilməsinə gətirib çıxartdı. Proseslər bu idi. Yəni, məhz 1918-ci ilin Trabzon konferansının biz mətinlərinə baxdığında, stenoqramına baxdıqda gördük ki, artıq ermənilərin burada qırğın törədəcəyi qaçılmaz idi. Çünki onlar ərazi iddialarını irəli sürmüşdülər. Osmanlıdan əlləri üzüldü, yeganə ərazi məhz bu idi. Nəriman Nərmanovun həmin günlərdə rolu, bax, Ümumiyyət Təşkilatının rolu nədən ibarət idi? Çünki ayın 30-u səhvləmirəmsə gecə saatlarında Şamiyan Nəriman Nərmanovun mənzilində olub. Onların görüşü olub və hətta Nəriman Nərmanov vətəndaş qarşı durmasının qarşısını almaq üçün bir acizanə xahiş eləyib. Bəli. İstəyirəm bir Nərmanov faktorunu açaq görüm. Nəriman Nərmanov həmin vaxtı yüksək siyasi nüfuzu var idi, amma siyasi gücü yox idi. Yəni, həmin vaxtı kifayət qədər hörmətli bir qüvvə idi və Müsavat Partiyasının düşərgəsində yer almamışdı, bolşeviklərlə bərabər idi. Maraqlı tərəflərdən biri oldu ki, 1918-ci mart ayının 30-unda, 16:40-da qırğın artıq iki silah başlayır, Bakı küçələrində bir dünya müharibəsinin səncərlərini xatırladan müharibə gedir, döyüş gedir. Və axşam sizin də qeyd etdiyiniz kimi Nəriman Nərmanovun mənzilində Şamiyan və digər Bakı Sovetinin nümayəndələri, Azərbaycan ziyalılarının olduğu şəxslər görüşürlər. Hətta o vaxtı Orzon Kidze ilə belə telefondan danışır və qırğının dayandırılması ilə bağlı xüsusi xahiş də edir. Amma orada tələblər var idi. Məhz acizliyin də tələblərdən irəli gəlməsi idi ki, Şamiyan tələb irəli qoyur ki, biz o şərtlə dayandıracağıq ki, qırğını, siz Bakı Sovetini tanıyacaqsınız, müsəlman əhali təhlükəsizliyi təmin edəcək, bu və digər tələblər. Əslində isə bu yanlış bir tələb idi. Təəssüf ki, Nəriman Nərmanovun həmin vaxtı inamı daha çox olması, burada ermənilərin qırğın törətməsinə inanmaması və dayandıracağına, acizanə inanması burada biraz maraqlı tərəflərdən biridir, amma yenə də deyirəm, qırğının qarşısının alınmaqdan ötürü Nəriman Nərmanov bütün gücünü ortaya qoymuşdu. O çalışırdı ki, daha geniş ərazilərdə vüsət almasın. Hətta onunla bağlı teleqramı da var. Həmin vaxtı Rusiya hökumətinə də, həmin vaxtı müvəqqəti hökumətə teleqram da ünvanlayır buradakı vəhşiliklərlə bağlı. Telefon açır, Stepan Şamiyandan xahiş edir. Amma qarşısını ala bilmir. Biz birbaşa deyə bilmərik ki, qarşısını ala bilərdi. Xeyr, qarşısını ala bilməzdi. Çünki o, Bakı Sovetində heç də yüksək olmayan bir postda dayanırdı. Və onun 4 nəfərdən biri hesab olunurdu Bakı Sovetində. Amma hansısa bir təsir gücü yox idi. Yəni, o sadəcə olaraq barışdırıcı mövqeydə idi, humanist mövqeydə idi ki, bu həmin dövlətin özünün mövqeyi idi. Yəni. Çünki həmin vaxtı Rusiya hökuməti bütün xalqlara qarşı bərabər hüquqlu münasibəti ortaya qoymuşdu. Və Nəriman Nərmanovun da ən böyük səhvi biz indi adlandırırıq, amma həmin dövrə görə inanmı idi. Çünki həmin siyasi qüvvələrin bir hissəsi idi. Yəni deyirsiniz ona Bahadır və sona əsərini yazdıran da bu inam olub, yoxsa? Bəli, bilirsiniz, ona qədərki əsərlərə baxdıqda biz görürük, adicə Əli və Nino əsərin özündə belə. Bəs bu hadisələr törədilmişdir və yaxud da 1905-ci il əsərinin özündə də. Onu
inam, sülh, məramlılıq, Nərman Nərmanov. Sifariş ola bilməzdi, yəni düşünürsünüz. Bəlkə sifariş idi. Xeyr, birisindən yəni, bir yazmaq lazımdır. Həmin vaxtı ümumilikdə Sovetlərin bir humanizm prinsipi var idi. Və onlar yazarların hər birinə deyirdilər ki, xalqlar arasında humanizm prinsipini siz yayın. Baxaq 1918-20-ci illərdə və ondan sonraki illərdə bütün əsərlər xalqı və bu xalqların barışdırıcılıq mövqeyinə daha çox gətirir çıxardır ki, biz bunları unudaq. Bu günləri və həmin dövrdə də siyasi ideologiyanı yazarlar və ədiblər müəyyən edirdi. Həmin vaxtı bir siyasinin mövqeyi yox, bir ədibin humanizm mövqeyi daha müsbət qəbul edirdi. Yəni, həmin vaxtı Nərman Nərmanov həm həkim olaraq xalq arasında kifayət qədər nüfuzluydu. Və o deyirdi ki, heç bir halda siz qırğına getməyin, müharibə eləməyin. Hətta Məmmədəmin Rəsulzadənin özünün də mart ayının 30-una qədər mövqeyi ondan ibarət ki, siz təxribata uymuyun. Bax, məsələlər bundan ibarətdir. Elə bu yerdə milli qüvvələrin, bax, o, cümhuriyyəti yaradan Rəsulzadə başda olmaqla milli qüvvələrin rolu burada nə qədər idi? Bax, onlar bu proseslər baş verəndə, mart qırğınları baş verəndə hansı pozisiyada idilər? Qeyd edeyim ki, 1918-ci il fevral ayında Seym yaranmışdı və bizim ziyalıların 44 nəfəri həmin Seymin tərkibində idi. Və onlar Bakıda baş verən proseslərin yalnız mart soyqırımı başa çatdıqdan sonra məlumatlandırırdılar. Yəni, baxın, kifayət qədər burada mətbuat dayanmışdı, yəni heç bir Azərbaycan dilində olan mətbuat, Azərbaycanlı mətbuatı yox idi və onların informasiyası yox idi. Yalnız aprel ayının ikisində məlumat verilir və öz qoşunlarını gətirirlər. Və həmin Azərbaycan ziyalıları da heç bir halda, hətta qırğınlar törədilən vaxtı müqavimət göstərməməklə bağlı dəfələrlə müraciətlər eləyirdilər. Çıxan qəzetləri həmin dövrün mətbuatına baxanda görürük ki, heç kimə müqavimət göstərməklə bağlı bir göstəriş yoxdur. Bu, müəyyən qədər təəssüfləndirici haldır və insanlar düşünürlər ki, bəli, biz eləməyək, bu olmayacaq. Bilirsiniz, adicə 1918-ci il soyqırımlarının, qurbanlarının məzarlarına baxındır, kütləvi məzarlıqlarına, vəhşilikləri görürük. Mən birmənalı şəkildə düşmənə humanizm göstərməyin tərəfdarı deyirəm. Bir ziyalı olaraq həmin dövrdə bunun atılmağını heç də müsbət qəbul eləmirəm. Çünki bizim kifayət qədər döyüşkən qoşunumuz var idi müqavimət göstərə biləcəyimiz. Hansı? Vəhşi diviziya var idi. Vəhşi diviziya adlandırılır. Həmin qoşunun kifayət qədər nüfuzlu generalları var idi. Və onlar özünü müdafiə dəstələrini təşkil edə bilərdilər. Talışinski də onlardan biri idi. Bəli, general Talışinski həmin vaxtda artıq Lənkəranda bu ordunu yaratmışdı. Amma təəssüf ki, 1918-ci ildə baş verən qırğın vaxtı onun rəhbərliyi elədiyi, belə deyək, hərbi hissənin nümayəndələri Bakıda həbs olunmuşdular. Evelina gəmisinə gəlmək. Evelina gəmisində. Bəli, bilirsiniz ki, əslində Evelina gəmisi Bakı buxtasında həmin vaxtı 80 gəmi var idi. Sadəcə Evelina gəmisinin fərqli tərəfləri ondan ibarət idi ki, hərbi sursatla silahlanmış azərbaycanlı 48 nəfər Lənkərana geri qayıtmalıydı. Həmin gəmi bilirsiniz ki, mart ayının 9-unda Azərbaycanın həmin vaxtı ziyalısı, xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin nəşini gətirmişdi və geri qayıdırdılar. Və həmin vaxtı fürsətdən istifadə elədilər ki, baxın, bunlar silahlanıb. Amma silahlanıb kimi Stepan Şamiyanın irəli sürdüyü cəfəng iddiaya bizim ziyalılar cavab verməliydi ki, axı sizin burada 4000 nəfərlik Daşnak sütunun, 9 nəfərlik Çar Rusiyasının qoşunları var. Siz bunları bura niyə gətirmisiniz? Və hətta deyirdilər ki, bu Bakı Mahacqala qatar xətti ilə bunları getmirlər. Məhz ermənilər həmin qatar xəttini zərərsizləşdirmişlər ki, qoşun getməsin. Həmin qoşun çıxıb getməliydi. Aydın. Bax, o danışırıq Evelina gəmisindən, danışırıq bizim o vəhşi diviziyadan. Vəhşi diviziyanın sayı nə qədər idi o üzü? Bilirsiniz, həmin vaxtı Bakıya gələ biləcək qüvvə kifayət qədər çox idi. İlkin başlanğıcda 129 nəfərdən ibarət idi, amma 2000 nəfərə qədər həmin ordunun tərkibi var idi. Niyə vəhşi deyirdilər? Bilirsiniz, həmin vaxtı döyüş cəhbəsində göstərdikləri qəhrəmanlığa görə. Təsəvvür edin, belə deyək ki, Birinci Dünya müharibəsində gedən əməliyyatlar zamanı bunlar xüsusi qəhrəmanlıq göstərmişlər. Niyə Lənkəranda otururdular onlar? Yox, o Lənkəranda deyirdilər. Bunlar parçalanmışdılar. Belə deyək ki, artıq dünya müharibəsi başa çatmamışdı. Amma Rusiya Birinci Dünya müharibəsindən çıxdığına görə həmin vaxtda azərbaycanlılar təkcə Qafqaz cəbhəsində deyirdilər. Bir çox cəbhələrdə vuruşurdular. Və hissə-hissə necə ki, ruslar
1917-ci'nin 5 dekabrında imzalanmış müqaviləyə görə geri qayıtdılar. Brest-Litovsk müqaviləsinə görə Azərbaycanlılar da artıq Rusiyanın vuruşduğu cəbhələrdən geri qayıtdılar. Bir hissəsi dayandı həmin vaxtı Lənkəranda, bir hissəsi Şamaxıda, bir hissəsi Bakıda, yəni parçalandılar. Amma vahid komandanlıq altında fəaliyyət göstərmədilər. Mən düşünürdüm ki, 1905-də, 1907-ci'də yaranmış təşkilatlar, hətta 1917-ci'də yaranmış bizim təşkilatlarımız vahid qüvvədə birləşəcəklər. Amma bizim birləşməməyimiz, nəticədə pərakəndə halda müqavimət göstərməyimiz qırğınlarda kifayət qədər rəqəmi ortaya qoydu. Və bu rəqəmlər 1918-ci il mart ayının 30-dan aprelin 2-sinə qədər olmuş rəqəmlər deyil. Yəni 50 min nəfər, 12 min nəfəri Bakıda, 40 min nəfərdən çoxunu regionlarda 3 gün ərzində qırmayıblar. Proses mart ayının əvvəlindən başlamışdı. Müqavimət hərəkatı var idi. Şamaxı və digər ərazilərdə, hətta Lənkəranda belə, hətta Naxçıvan ərazisində belə Andranikin qoşunlarına qarşı kifayət qədər müqavimət göstərilmişdi. Bu müqavimət nə ilə idi? Bizim silahımız nədən ibarət idi? Nərmalov yazırdı ki, bir patronu var idi bizimkilərin. Xeyr, o yerli əhalinin idi. Kifayət qədər qeyd etdiyim qoşunların və özünü müdafiə dəstələrinin qoşunlarının var idi. Say çox deyildi. Təbii ki, 4000 nəfərlik daşnaq üstünə müqavimət göstərəcək bir hərəkət yox idi. Bəzən bizim tarix dərsliklərimizdə və kitablarımızda elə yazılır ki, sanki müsəlmanlar məzlum olublar və gəlib bizi qırıblar. Xeyr, kifayət qədər qəhrəmanlıq səhnələri var. Naxçıvan ərazisində var, Dağlıq Qarabağ ərazisində, Zəngəzur ərazisində. Mən o dövrü araşdırıram və kifayət qədər müqavimət göstərilib ermənilərə qarşı. Amma və say da çox az deyil. Yəni, hətta Qarabağ ərazisində həmin vaxtı 2000-dən çox erməni əskəri, rus əskəri zərərsizləşdirilib. Bu, yəni, insanlar bizim məğlub tonda heç də düşünməsinlər. Biz 1905-ci ildə də, 1907-ci ildə də, 1918-ci ildə də bu düşmənlərə qarşı müqavimət ki, özünü müdafiə dəstəsi olaraq. Yəni, bizim məqsədimiz onları öldürmək olmuyub. Onlara qarşı vəhşilik olmuyub. Yəni, müharibənin qanunları var. Siz döyüşən qüvvəyə qarşı döyüşürsünüz. Dünya hərb tarixində heç vaxt dinc əhaliyə qarşı vuruş, müharibə, qırğın yoxdur. Biz də döyüşən orduya müqavimət göstərmişik. Əgər bizim ordumuz olmasaydı, ondan 2 ay sonra biz Nuru Paşa gələcək bura və həmin qoşunlar Bakını azad eləməzdilər. Həmin qoşunlar qırğından sonra Bakıda qalmışdılar. Əgər belə güclü qüvvə idilərsə, biz Kürdəmirdə, Göyçay döyüşlərində həmin bu qüvvələrə qalib gəlmişdik. Sadəcə fərqli tərəf ondan ibarət idi ki, Mart soyqırımı baxdı, bizim ziyalılar insanları müqavimət göstərməməyə səsləmişdi. Və Daşnaq Sütun da aldatmışdı bunları ki, siz sadəcə başlayın, gerisini biz eləyəcəyik. Baxın, bizim 4000 nəfərlik qoşunumuz var. Bu 4000 nəfərlik qoşun sizə necə lazımdır? Kömək göstərəcək. Aydındır. Kamran müəllim, erməni həmişə bizi aldadır və maraqlıdır ki, biz də həmişə aldanırıq. Çox sağ olun, çox maraqlı söhbət elədik. Əziz tamaşaçılar, mart soyqırımları ilə bağlı mövzumuzu davam etdirəcəyik. Hələlik sağ olun, salamat qalın.